Azərbaycanda siqaret qiymətləri bahadır ya ucuzdur? Mən 2 həftə olar ki Braziliyadayam. Açıq deyim ki, Azərbaycandakı siqaretin qiymətləri normaldır. Bahalı da var, ucuzdur da. Normal, yaxşıdır. Avropa ilə hər yerdən götürəndə bizim Azərbaycana uyğun götürəndə baha sayılır. Siqaret vəbşə satılmasa yaxşı olar. Evet, ucuzdur. Məncə baha olmalıdır ki, gənclər daha çox meyl eləməsin. Yəni ucuz olmağı hətta məktəblilərin belə yəni bunu alıb seçməsinə imkan yaradır. Əvvəllərim ucuz idi. Hamının ola bilər ki, imkanı var idi, ala bilirdilər. İndi mən fikir vermişəm ki, hər bir siqaretə bir 20 köpüyü haradasa qaldırıblar. Ucuzlar da var, bahalılar da var. Bahadır da, yəni 80 qəpiyə, 1 manat 40 köpüyə, yəni normal indi. Siqaretin qiymətini qaldırmaq, siqaret çəkmənin qarşısına ala bilərmi? Xeyr, ala bilməz. Daha pis olacaq siqaret. Onu eləsələr, siqaret çəkənlər oğruq eləyəcəklər. İnanmıram, yox. Çəkən adam, dərdi şalında olan adam nə qədər baha olsa da onu mütləq çəkməlidir. Yox, siqaret, mən belə başa düşürəm ki, kim ki çəkir siqareti, o onun uca demək olar ki, qulu kimi belə götürək, siqaretin qulu kimi olur. İmini qiymətə görə atmaq biraz gəlir söhbətdir. Siqaretin qiymətinin bahalaşması onun istifadəçilərinin azalmasına gətirib çıxara bilərmi? O bir çətin məsələ, çətin sualdır. Azərbaycanda hər bir şey bahadır. Ucuz bir şey var bəyə. Sanki uşaqlar bu ilə özün təsdiq eləmək istəyirlər. Daha sonralar isə ucə aludətçisi olurlar. Səbəblər müxtəlif olur. Yəni ki, cavanlıq eləyirsən ki, indi platnoyluqdan gedir, göçür. Amma sonra böyüdücə başa düşürsən belə də ondan sonra da gec olur. Yəni atmaq qeyri-mümkündür. Dəl, bir də iş var idi, ona görə çəkdim. Atamıram indi. Atmaq istəmirsiniz? Atamıram. Niyə? Atıram, əsəbləşirəm. Əsəbdən yarana bilər, darıxmaqdan yarana bilər, stres vəziyyətində ola bilər. Bəzi bahana gətirirlər ki, ay nə bilim, darıxdım, işim belə gətirdi, belə oldu. Boş şeylərdir. Çox sıbaq, misal üçün, mənim oğlum əskərdir, orada bəlkə o pis vərdiş, orada öyrənir bəlkə o. Ancaq belə bilmirəm. Ya da pikarçılıqdan. Kim ki sənin ətrafında adamlar var, uşaqlardır. Kim ki çəkir, baxır, görür, öyrənir. Çalışmaq lazımdır siqaretdən uşaqları uzaqlaşdırmaq. Cavanlar bir-birinə baxır, çəkir, əsas odur. Şəxsən mən bunu oğlumla götürə bilərəm. Bir orta məktəbdə oxuyanda yoldaşlarımı çəkirdi. Onlara baxıb istər-istəməz utandırırdılar. Ondan başqa ola bilsin, dərs çəkirlər, fikir çəkirlər. Bir şey üçün darıxanda nisbətən özlərini sakitləşdirməkdən ötürü çəkə bilərlər. Bir savadlıqdan, geri qalmaqdan, millətin sevməməkdən, gəncləri bilə-bilə pis yola göndərməkdən. Hamısı bunlar. Siqaret satanları siqareti yığışdırmaq lazım.